VAR'a bakıldı ve penaltı tayin edilir. Penaltini kim yerine getireceği? Topun arkasında Vüsal Aşurov var. Orhan Bektaşzade yoksa Vüsal Aşurov. Vüsal Aşurov ve Özgolsun Bektaşzade çıkartacağı da toptora daxil olur. Tokundu topa Bektaşzade ama bu ona kömək olmadı. Hesab açıldı. Kagliari 1, Dünya Yıldız 0. Orhan Əhmədli. Ötürmədə səhv ama yeniden kazanacak da az qalsın topu. Asim Şükürov da kalır top. Qarşısında Ramil Əmiraslanov var. Ve burada Hakim İbadov yaxşı tapmışdı Şükürov. Fərman Əzilovla hücum gelişə bilərdi, alınmadı. Buna bakmaq ki, yeniden Əzilov topladı. Fərman. Kəbudoyun ve faul. Şahmar Əskərov idi. Fərman Əzilova karşı Kəbudoyun'a dərhal cərimə zərbəsini yerinə yetirdilər. Ve ötürmə az qalsın. Dərin bir ötürmə idi. İbadov'dan dərin bir ötürmə idi burada. Aşurov topa kifayet kadar kuvvetli toxunuş edə bilmədi. İnamsız toxunuş etdi. Ve nəticə dəyişilməz olarak kalır. İndi Əhmədli topladı. Qarşısında Şükürov var idi. Out Dünya Yıldızı. Şükürov da kalır top. Fərman Əzilov. Yeniden Şükürov ama yok. Ötürmə geri dəqiq. Out Dünya Yıldızın. Orxan Əhmədli. Yeniden Ramil. Ama Ramil. Çərçivəni sevdiği nöqtələrdir. Çərçivəni görməyi yaxşı bacarır ama bu dəfə bir xeyli geri dəqiq oynadı. Ve indi Fərman Əzilov topladı. Hakim İbadov. Yeniden Fərman. Hücumun sol cinahda dəyişdi. Aşurovdan mərkəzə doğru ötürmə. Burada Şahmar Əyala qarşıladı. Out Kagliari'nin. Edilov'dan Hakim İbadov'a doğru ötürmə. İbadov. Asim Şükürov. Sağ cinahda Gül Əhmədov. Ötürmə və yenə təhlükəli ötürmə idi ama bu dəfə də toxunan olmadı. Şahmar Əskərov. Ramil Əmiraslanovu gördü. Ramil ve qolkiper. Əla oynadı burada. Rəşad Kərəmlidir bugün qapıda. Aqil Vəliyev deyil. Maraqlı bir əvəz etmədi. Ötürmədə səhv və out Dünya Yıldız komandası. Bəxtərzada. Ötürmədə yenə səhv burada. Vüsal Aşurov topladı. Vüsal ötürmə etməyə adam tapdı. Və indi zərbə mövqeyinə çıxacaqdı İbadov. Bucağı itirdi. Artıq o zonada bucağı itirmişdi. Vaxtında 3-12 birdən onun qarşısını kəsə bildi. Hesab elə ki, dəyişilməz olaraq qalır. Kagliari 1, Dünya Yıldız 0. Uzun bir ötürmə çatacaq mı Xəqaniyə? Az qalsın çatacaqdı. Al ötürməyi də Sənəsonovdan. Qapçı çıxışda səhvə yol vermişdi o zonada. Aqil Gül Əhmədov. İndi Xəqaniyə Bağırov topladı. Xəqaniyə. Pressing var, topu itirdi. Vüsal Aşurov geriye. Gül Əhmədovla oynayır. Fərman Əzilov. Ve yeniden Gül Əhmədov. Şükürov. Təcrübəli oyunçudur. Bir neçə turnirlerden, belə desək, təcrübəsi var Asim Şükürovun. Nəinki bu turnirdə və ona göre de təhlükəli oyunçulardan biri sayılır. Kagliari'nin heyətində. Həm o, həm Hakim İbadov. Demək olar ki, bir çox oyuncuların büyük təcrübəsi var mini futbol turnirlərdə. Eyniklə də Dünya Yıldızda da bunu demək olar. Çünki kompakt eyni heyətlə bir çox turnirlərdə iştirak edirlər. Təktik oyuncuları fərqlidir. Və bu oyunda psixoloji hazırlığı daha yaxşı olan tərəf məncə qalib gələ bilər. Nəinki təcrübə. Çünki hər iki tərəfdə turnir təcrübəsi kifayət qədər var. İndi Ramil Əmiraslanov topladı. Ramil. Ramil ne edəcək? Zərbə və qapı tiri! Qapı tiri! Sol ayağıyla zərbə indirmişdi. Gül Əhmədov. Kobud oyun. Hakim fikrincə burada Orxan Əhmədli. Aqil Gül Əhmədova qarşı kobud oynamışdı və cərimə zərbəsi. Fərman Əzilov. Asim Şükürov. İbadov. İndi top Asim Şükürov da qaldı.
Hakim İbadov. Şalaşırov, Fərman Azilov. Hakim İbadov. Güləhmadovla oynadı. İndi Güləhmadov nə edəcək? Texnikalı oyuncudur. Fərman Azilov. Hakim İbadov. Güləhmadov. Çarpazdan zərbə idi bu və Orxan Əhmədli. Zərbə bucağına əla kəsdi bütün bədəni ilə. Müdafiə etdi qapımı və istənilənə nail oldu. Fərman Əcilov. İbadovla oynayır. Güləhmadov. Və möhtəşəm bir gol. Agil Güləhmadovdan gəlir. Bir hərəkətlə sıyrıldı. Dünya Yıldız müdafiə xəttindən və burada Bəxtiyarzadənin də səhvi var idi. Bəlkə də gözləmirdi zərbəni və indi Kaqlər 2, Dünya Yıldız 0. Xəsən Xəsənov birbaşa çərçivəni yoxlamaq istədi o məsafədən, amma zərbə o qədər qüvvətli alamadı. İndi Asim Şükürov topladı. Fərman Əzilov. Şükürov. Hakim İbadov. Aşırov. Ağa Güləhmədov. Ona imkan vermədilər zərbə mövqeyi tapmağa. Hər bir halda out Dünya Yıldız. Əmir Aslanov. Topu meydanda saxlamağa çalışsa da alınmadı və indi out Qaqliarinin. Rəşad Kərəmliyə. Fərman Əzilov. Agil Güləhmədov. Hakim İbadovla oynayır. Hakim. Asim Şükürov. Və top Kərəmliyə qədər qayıdır. Asim Şükürov. Qanibarov burada topu komandasına qazandırdı. İndi Şahmar nə edəcək? Top etkisi var. İndi Asim Şükürov mərkəz xətti sürətlə keçir. Sağ cinahlı Agil Güləhmədovla oynadı. Agil zərbə və burada Həsən. İdeal oynadı Həsən Həsənov. Hakim İbadov. Agil və Bəxtiyarzadə. Ramil Əmraslanov. Həsən Həsənov. Ötürmədə səhv. Şükürov da qalır top. İbadov. Şükürov. Onun zərbəsi və top qapının üstünə keçir. Qaqlər 2. Dünya Yıldız 0. Hələ ki hesab belədir. Qatladım ki ilk maçda 13 hesablı qalibiyyətə malikdir Dünya Yıldız. Avantajı 7 topdur. Və hal-hazırda ki nəticə avantajını 5 topa salır. Şükürov. İbadov. Bağırov onu orada zəli kimi izləyirdi. Toxunuş yoxdur və out Dünya Yıldız. Şükürov. Güləhmədov. Qarşılaşmada artıq qol vurub. Hakim İbadov önü boş. Yox, artıq doldurdular önünü. Müdafiə xətti qapadı. Burada Fərman Əzilov topu yenidən ələ keçirir. İbadov. Güləhmədov. Şükürov. İbadov geriyə. Kərəmli ilə oynuyorlar. Güləhmədov. Yenidən Güləhmədov. Hüsal Aşırov. Güləhmədov. Burada Samir Əhmədov kritik toxunuş edir. Out Qaqlərin. Şükürov. Güləhmədov. Uzaqdan zərbə cəhdi və bu top qapının üstünə keçir. Xəqan Əbarov. Out Dünya Yıldız. Əmir Aslanov. Top Qaqlariyə keçir. Fərman Əzilov. Hakim İbadov. Güləhmədov. Orxan Əhmədli kritik toxunuş edir orada. Əks hücum şansı ola bilər Orxan. Sağ cinahla əla tapdı Ramil Əmraslanova. Ramil daha öncə Kərəmli. Out Dünya Yıldızındır Xəqani. Epizod davam edirdi və Kərəmli
son anda çerçeveye özünü çatdırdı. Vüsal Aşırov uzaqdan yoxlayacak, büyük ihtimal bu topda qapıdan aralı keçir. Aşırov, Müslüm Asim Şükürov, Ferman Azilov, Ləhmədovla oynuyor. Samir Ləhmədovun müdaxiləsi var. Asim Şükürovla top. İbadov və qapı dirəyi. Bəxtərzadəni əks hərəkətdə tutmuş Hakim İbadov. Novak Merah direk bu dəfə qoldan xilas edir Dünya Yıldız komandasını. Xəqani out Dünya Yıldızın. Daha bir out Dünya Yıldız komandasının. Şahmar başla zərbə ama qapıdan aralı. Gül Əhmədov. Birden Gül Əhmədov. Hakim İbadovla oynuyor. Edilov. Əliağayev. Asim Şükürov. Ferman Azilov. Əliağayev. İbadov. Ferman Azilov. Agil. Sırma çalışırdı Samir'den, alınmadı. Cərmə zərbəsi təyin edilir. Hakim İbadov. Ferman. Out Kalyarini. Şükürov. Əliağayev. Xəqani Bağırov topladı. Xəqani nə edəcək? Zərbə indirmək istədi ama burada toxunuş var. Küncdən zərbə. Orxan Əhmədli başla zərbə ama geri dəqiq. Asim Şükürov. Ferman Azilov. Mövqeyini bu dəfə sol cinahda dəyişib. Artıq 2-3 dəqiqədir. Bunu hiss edirik. Xəqaniya. Topladı Xəqaniya ama indi Asim Şükürov topu ondan uğurlaya bildi. Gül Əhmədov. Ferman Azilov. Hakim İbadov. İbadov ve Bəxtərzadə. Ramil topladı. Samir Əhmədov. Xəqani. Ramil Əmiraslanovla oynuyor. Orxan Əhmədli. Ramil'le oynamaq istedim ama birbirlerinin başa düşmeliler o episodda. İndi Asim Şükürov topladı. Hakim İbadov. Ferman Azilov. İbadov. Ferman Azilov. Yeniden İbadov. Toxunuş yoxdur ve Altun Yıldız. Həsən Həsənov. Əhmədli. Əmir Aslanov. Yeniden Əhmədli. Çarpaz bir ötürmə. Qapı boş. Şahmar. Zərbə indirə bilmədi orada. Top düz ona ünvanlanmışdı ama yəqin ki bir qədər qüvvətli. Belə epizodları qaçıran deyil Şahmar Əsgərov. Hər halda hesab dəyişməz olaraq qalır. Asim Şükürov. Ferman Əzilov. İbadov, Samir Əhmədov zərbənin qarşısını kəsdi. Şahmar. Orxan Əhmədliyə. Mərkəz xəttə topladı Orxan. Ramil. Müdafiə zonası qarşılaya bildi. Agil Gül Əhmədovla hücum qurulur. Agil. Zərbə və gol! Hesab 3-0 olur. Kagliari 3. Dünya Yıldız 0. İlk oyunun şokunu atlatmaya çalışır Kagliari.
Fərman Əzilov topladı. İbadov. Onun zərbəsi və Bəxtərzada. Aşırov topladı. Geriyə Fərman Əzilov oynuyor. İbadov. Şükürov. Toxunuş var və out Kagliari. Out Kagliari. İbadov. Şükürov. Fərman. İbadov. Və top tora daxil olur. Hesab 4-0 olur. Şamar Əsgərovun ayağından rekaşet getdi və top istiqamətini belə desək dəyişdi. Kagliari 4, Dünyalı 0. Əlağayev, Fərman Əzilov. Əlağayev top çatmadı və indi Bəxtiyarzada topu önə daxil edəcək. Bəli, Kagliari 4, Dünya Yıldız 0. İlk oyundakı Dünya Yıldızdan hələ ki əsər əlaməti yoxdur. Orxan Əhmədli. Və Kərəmlidə qalır top, dərhal Şükürovla oynuyor. Şükürov. İbadov, zərbə və Bəxtərzadə. İbadov. Şükürov. Vüsal Aşırovun nəzarəti altında top meydançanı tərk elədi. Kagliari topla oynayan tərəfdir. Asim Şükürov. İbadov. Şükürov topladı. Onun zərbəsi və top qapdan aralı keçdi. Orxan Əhmədli. Və indi İbadov topladı. Fərman Əzilov. İbadov. Uzaqdan zərbə və Bəxtərzadə. İkincidən zərbə olacaq. İbadov. Daha bir zərbə və gol! 5-0. Hesab 5-0 olur. Nə baş verir? Cavab maçında Kagliari. Lori dildə desək. Şov göstərir. Həsən Həsanov. Xəqani Bağırov. Yaxşı tapdı Xəqani. Amma zərbə. İdeal deyil idi, ötürmək isə daha təhlükəli olardı bəlkə də. Şükürov. İbadov. Mıraslanov qarşıladı. Vüsal Aşırovda top. İbadov. Topu rahmet etmək mümkün olmadı və out Dünyalız. Mıraslanov. Şaman Əsgərov. Hakim tam işarəsi verir. İndi Vüsal Aşırov topladı onun zərbəsi və top qapdan aralı keçir. 2-12 birdən yerdə qalıb burada. Fərman Əzilovla Şamar Əsgərov. Amma hər ikisi ayağı qalxdı. Böyütmək oyunu davam etdirəcəklər. Bağırov. Əsgərova top çatmadı və Kərəmli top oyuna daxil etdi. Asim Şükürov. Şahmar Əsgərova gəlir top. Şahmar. Ramil. İkincidən zərbədir mi yoxsa yox? İbadov. Daha bir zərbə və ikincidən zərbə olacaq. Toxunuş var.
Aşırov. Ferman Azilov. Top Dünya Yıldız komandasına keçir. Loyun ve faul. Orxan Əhmədliyə. Out Kagliari. Azim Şükürov. Hüseyin Aşırov. Top indi Dünya Yıldız komandasına keçə bilərdi ama alınmadı. Azim Şükürov. Ferman Əzilov. İbadov. Asım Şükürov. Kerem'le İbadov. Ve ikisi de başa çatır. Kagliari 5, Dünya Yıldız 0. İkincisi de yeniden görüşürüz.